İkinci Qarabağ müharibəsində rəsmi İrəvana nüvə tullantılarından hazırlanmış çirkli bombalardan istifadə etməyin təklif olunduğu ilə bağlı məlumatlar ortaya çıxıb. Redaktor az xəbər verir ki, Ermənistanın sabiq baş naziri Hrant Baqratyan bu seçim dəfələrlə Paşinyana təklif edildi. Ancaq o çirkli bomba fikrini qəbul etməkdənsə müharibəni uduzmağı üstün tutdu deyə bildirib. Azərbaycan 4 dekabr 2021-ci il tarixdə 10 nəfər erməni əsilli hərbi qulluqçunu Ermənistan tərəfinə təhvil verib. Redaktor az xəbər verir ki, bu barədə Dövlət Təhlükəsizliyi Xidməti məlumat yayıb. Təhvil verilmiş şəxslər 16 noyabr 2021-ci il tarixində Ermənistan Silahlı Qüvvələri tərəfindən Dövlət Sərhədinin Kəlbəcər istiqamətində törədilən təxribatın qarşısı alınarkən saxlanılıblar.